Həbsdə olan Azərbaycan Xalq Cəbhəsi partiyasının fəalı Aqil Məhərrəminin səhhətində problem yaranıb. Bu barədə Azərbaycan Xalq Cəbhəsi partiyası məlumat yayıb. Məlumatda deyilir ki, cəza çəkmə müəssisələrində effektiv müalicə imkanı olmadığından Məhərrəmli cəza çəkmə müəssisəsinin rəhbərinə Ədliyyə Nazirliyinin müalicə müəssisəsinə göndərilməsi üçün müraciət edib. Amma müəssisə rəhbərliyi hələ də onun müalicəsi üçün tədbir görməyib deyə məlumatda deyilir. Keçmiş müstəntiq və siyasi məhbus Rüfət Səfərov 19 oktyabr mitinqi zamanı 30 sutka həbs edilib. Təcridxanada təzyiq və təhdidlərə məruz qalıb. Bu barədə o müsahibəsində bildirib. Onun sözlərinə görə, 19 oktyabr mitinqinin təşkilatçı və təşviqatçılarından biri kimi əvvəldən axıra kimi meydanda olub. Mitingin yekunlaşmasına çox az qalmış, 3 polis əməkdaşı ona fiziki güc tətbiq edərək avtobusa tərəf aparıblar, başına vurublar. İnzibati qaydada həbs edilənlər üçün təcridxanada bir neçə gün onun evə telefon etməsinə imkan verilməyib ki, bu da mənəvi işgəncə olub. Bakı şəhər Baş Polis İdarəsinin əməkdaşı onun yanına gəlib. Milli Şuranın və Azərbaycan Xalq Cəbhəsi Partiyasının əleyhinə ifadə verməyi, Əli Kərimlinin İranın radikal dairələrinə bağlı olduğunu bildirməyi tələb edib. Əks halda Səfərovu cinayətçi ilə hədələyiblər. Lakin Rüfət Səfərov bundan imtina edib. Almaniyanın Koblenz məhkəməsində 8 azərbaycanlıya qarşı cinayət işi Azərbaycan vətəndaşı Rəşad Məmmədovun şikayəti əsasında başlanıb. Bu barədə Müsavat Partiyasının məlumatında deyilir. İlkin araşdırma göstərib ki, şikayət əsasında Rəşad Məmmədovun vaxtilə sürücüsü olduğu Mehdi Xəlilbəyli həbs edilib. Xəlilbəyli Almaniyada ictimai təşkilat kimi qeydiyyatdan keçmiş Müsavat Avropa Koordinasiya Mərkəzinin sıravi üzvüdür. Həmçinin Legat İnteqrasiya Mərkəzinin rəhbəri Əlövsət Əliyev həbs edilib. Azərbaycan vətəndaşı olan daha 7 nəfərin saxlanması haqqında xəbər isə təqdim edilib. Azərbaycanın əlamətdar günlərində bir qayda olaraq ölkə prezidenti İlham Əliyev əfsərəncamlar imzalayır. Ənənə halını alan bu addımlar nəticəsində minlərlə məhbus azadlığa buraxılıb, yaxud cəzası azaldılıb. Sonuncu əfsərəncamı bu ilin mart ayının 14-də imzalanıb və beynəlxalq hüquq müdafiə təşkilatlarının siyasi məhbus hesab etdiyi xeyli sayda tanınmış şəxslər də azadlığa buraxılıb. Prezidentin bu qərarı beynəlxalq təşkilatlar tərəfindən təqdir olunub. Prezident yanında Əf Məsələləri Komissiyasının sədri Əli Məmməd Nuriyev bildirib ki, Əf sərəncamı ölkə prezidentinin konstitusion səlahiyyətlərinə daxildir. Məlumdur ki, cənab prezident İlham Əliyev humanizm prinsiplərindən çıxış edərək hər il belə sərəncamlar imzalayır və nəticədə yüzlərlə məhbus azadlığa buraxılır. Bu il Novruz bayramı ərəfəsində də bu addım atıldı və yüzlərlə məhbus cəzasının çəkilməmiş hissəsindən azad edildi. Bu ilin sonunda növbəti addımın atılacağı barədə gözləntisinin yüksək olmadığını deyən Nuriyev qeyd edir ki, daha çox gələn ilin Novruz bayramı ərəfəsində əf sərəncamının imzalanacağına ümid etmək olar. Hər halda bu səlahiyyət ölkə prezidentinə məxsusdur. Ona görə bizim konkret hansısa fikir bildirməyimiz doğru olmaz deyə Əli Məmməd Nuriyev əlavə edib. Rusiya Federasiyasının prezidenti Vladimir Putin bugün Nova Agaryovada Rusiyada rəsmi səfərdə olan Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyevanı qəbul edib. Görüşdə Rusiya dövlət başçısı Rusiya-Azərbaycan münasibətlərinin inkişafında və möhkəmləndirilməsində xidmətlərinə görə Mehriban Əliyevaya Rusiya Federasiyasının dövlət mükafatını, dostluq ordenini təqdim edib.